özünə ala biləcəyini sata bilməz. Təsəvvür eləyin ki, sizin kampaniyanız var və orada 1000 işçi var. Hər bir işçi özünə 5 manatlıq şampun alır və sizin artıq 5000 manatlıq mal dövrəyiniz var. Amma söhbət tək şampundan getmir. Ortalamamə bu tip məhsullara insan ayda 20 manat xərcləyir. Bu artıq 20 min manatlıq mal dövrəsidir. Şirkət bundan xeyir qazanır və yaranmış mal dövrəsindən sizə 10% verməyə hazırdır. Ortada sual yaranır. Min nəfəri hardan tapmaq olar? Bu isə sadə riyaziyyatdır. Təsəvvür edin ki, siz 2 nəfər yoldaşınızı dəvət edirsiniz. Onlar da eyni anlayıb 2 yoldaşını dəvət edir. Dəvəti necə etmək lazım olduğunu biz söylədəcəyik və sizin yoldaşlar 2 nəfər dəvət edir. Onlar öz növbələrində 2 nəfər dəvət edir və sizin artıq 30 nəfərlik strukturunuz var. Siz 2 nəfər dəvət edə dərinləşdirsəz, sizin artıq 780 daşınız olacaq. Bu iş artıq minə yaxındır. Tərəfdaşlarımızın aldığı hər bir məhsuldan siz faiz əldə edirsiniz. Fikir verin, siz heç kimə heç nə satmadan və ancaq yaratdığınız mal dövriyyəsi nəticəsində şirkətdən gəlir əldə edirsiniz. Amma biznesin əsas məqsədi istifadəçi kütləsi yok.